الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا كتب عليكم الصيام كما كتب على الذين من قبلكم كما كتب على الذين من قبلكم لعلكم تتقون Bağışlayan ve mehriban Allah'ın adıyla. Salam. Sizi 114 TV'nin efirinde Ramazan Söhbətləri proqramında yenidən xoş gördük. Bugün İslamda qidalanma mövzusundan danışacağıq. Mövzuya aydınlık gətirmək için dəvət etdiyimiz qonaqları sizə təqdim edirəm. Qafqaz Müsəlmanları İdarəsinin Axs rayonu üzrə səlahiyyətli nümayəndəsi Hacı Nurəddin İslamov və Qafqaz Müsəlmanları İdarəsinin Xızı və Abşeron rayonları eləcə də Sumqayıt şəhəri üzrə qazısı Hacı Rauf Sərdarov. Hoş gəlmisiniz. Hacı Rauf, İslamda qidalanma mədəniyyəti. Dinimiz qidalanmaya necə yanaşır? Bununla bağlı Quranda hansı məqamlar var? Həzrəti Peyğəmbərimiz və Əhli Beytimizdən bununla bağlı hansı tövsiyələr mövcuddur? Bağışlayan və rəhmədən Allahın adıyla. Mən də bizi izləyən əziz tamaşaçılarımızı salamlayıram. Allah Teala tutduları oruzları Ramazan ayında tutduları oruzları, etdikləri ibadət taaləri, duaları qəbul eləsin. Toxunduğumuz mövzu, bugünkü toxunduğumuz mövzu, mən deyərdim ki, bugün ən aktual mövzularından biridir. Həm də bu ay Quranın nazil olduğu bir aydır. Və məhz Quran-ı Kerimdə Allah Teala Araf surasının 31-ci ayəsində buyurur ki, Bismillahirrahmanirrahim. Kulu vaşrabu və la tusrifu. İnnahu la yuhubbul musrifun. Ayənin zahiri tərcüməsinə baxanda, yeyin, için, israf etməyin. Və sonra ayədə niyə israf etməyək? Yəni, yeyib içəndən sonra niyə israf etməyək? Ayə yenə özü cavab verir. İnnahu la yuhubbul musrifin. Çünki bizi yaradan Allah, bu nemətləri bizə bəxş edən Allah bizdən israf etməyi sevməz. Və siz toxunduğunuz yemək məsələsi, baxın, orucu batil edən əməllərdən biri də, birincisi də yemək içməkdir. İnsan sübh azandan, şam azandan kimi adi günlərdə yiyib içir, amma Ramazanda bu 30 gün ərzində, bir ay ərzində yeməkdən içməkdən çəkinməlidir. Və bir şəxs bilərəkdən yemək yiyərsə, orucu nə olur, batıl olur. Və baxın, burada siz yemək qaydalarını dediniz, burada birinci məqsəd orucdan insan israf etməməlidir. O ki, qaldı İslamda yemək mədəniyyətində, biz Peyğəmbərimizin sallallahu əleyhi və səlləmin hədislərinə baxırıq, onun həyatına baxırıq. Həzrəti Rəsulullah özü buyurur ki, yemək yeməmişdən öncə Bismillah demək, yemək yerkən üzü qibləyə əyləşmək, yeməyi tək yeməmək, yeməyi qurtardıqdan sonra, bitirdikdən sonra Əlhamdülillah demək. Bu şərtlərlə bərabər bunlar çoxdur, yəni silsilə var, bir günün, bir proqramın verilişi deyil. Yəqin həmkarım kömək edəcək mənə. Burada bir neçə məsələlər var ki, inşallah, məsələn, yediyimiz ərzaqların Bismillah biz dediyi süfrədə oturmaq, amma bundan öncə həmən ərzaqların halal olması, halal ruzi ilə qazanması da əsas şərtlərdən biridir. Və mən bayaq dedim ki, Peyğəmbərlərimiz, əyimmələr, sahabələr
heç vaxt süfrədə tək əyləşməzlər. Baxın, bu Ramazan ayında insanların sanki bir mədəniyyətlə, bir də dərs nədən alırlar? Süfrə mədəniyyətindən. Bunu biz aradan görürük Peyğəmbər Rəsulü Xudamızın həyatından. Biz aradan görürük Quran-ı Kərimdən. Və bu şəkildə Quran-ı Kərim bu mövzuya çox həssas yanaşır və bizləri qidalanmaqda diqqətli olmağa çalışır. Çünki bugün, əgər biz diqqət eləsək, bir çox pəhrizlə bağlı müalicələr ortaya çıxıb, meydana çıxıb və bu pəhrizlə müalicənin ana xətti Quran-ı Kərim və Peyğəmbərimizin və bizim bugün Ramazanda olduğumuz tutumuz orucdur. İnsan oruç tutmaqla, hədisimiz vardır ki, oruç tutun ki, sağalasız. Demək, süfrə mədəniyyətinin ana xəttindən biri də budur ki, insanın sağlamlığı. Peyğəmbərimiz, yəni ki, bizə süfrə mədəniyyətini öyrədərkən, məsələn, buyurur ki, acmamış əlvizi süfrəyə uzatmayın. Və buyurur ki, yeməyi yaxşı-yaxşı çeyinin. Doymamış əlvizi süfrədən çəkin. Bunlar hamısı insanın sağlamlığına gətirib çıxardan əlamətlərdir. Və hətta Həzrət Əli Salamın həmən bu hədisdən çıxış edərək İmam Həsən Əli Salama buyurduğu hədis buyurur ki, İmam buyurur ki, oğul Həsən, dörd şeyə əməl eləsən, xəstəliklərdən uzaq qalarsan. Birincisi, acmamış əlvi süfrəyə uzatma. İkincisi, yeməyi yaxşı-yaxşı çeynəmək. Üçüncüsü, doymamış əlvi süfrədən çəkmək. Və dördüncüsü, yatmamışdan öncə təharətə getmək. Əlləri yumaq, dəstəmaz almaq, bunun da şərtləri vardır. Və buyurur, bu dörd əmələ riayət edən insan həkimdən uzaq olar. Və orucluq da buyurur ki, insan oruç tutmaqla sağlamlığın əldə edə bilər. Üzr istəyirəm, bu tövsiyələr veriləndən əsrlər sonra elm hələ 100 il, 200 il bundan qabaq bunları sübut eləməyə, indi sübut eləməyə başlayır ki, yəni həqiqətən də bu belədir və bu insan sağlamlığına nə dərəcədə xeyirlidir. Sözümüzün qüvvəti indi bizim bir çox həkimlərimiz, təbiblərimiz, bu saat məxsusən diyetoloqlarımız bu pəhriz söhbətini mən deyərdim, bəlkə də elə Quran-ı Kərimdən, Peyğəmbərimizin həyatından, Ramazanla bağlı olan hədislərdən götürüblər. Bugün onu insanlara təqdim edirlər. Başdırılıb, elmi cəhətdən bəli əsaslandırılmış. Bir çox müalicələr də məhz, bugün bir çox müalicələr, yəni həm Qərb, həm Avropa həkimləri, alimləri tərəfindən məhz oruç tutmaqla insanları müalicə edirlər. Bunun yəni kifayət qədər nümunələri var. Elmi əsasları da var. Hacı Nurəddin, buyurun siz İslamda qida və süfrə mədəniyyəti ilə bağlı danışdıq. Əlavələriniz varsa buyura bilərsiniz. Mərhəmətli və rəhimli Allahın adı ilə Ramazan ayının gəlişi hamımız üçün bir sevincdir. Bu günləri biz Qafqaz Müsəlmanlar İdarəsinin yeni açılmış bu studiyasında hamımızın çoxdan bəri gözlədiyimiz bir istək idi. Şükürlər olsun Allahın birliyinə ki, artıq bu bizim üçün özü böyük bir, bu ildə bir nemətdir. Mən bütün seyr edən tamaşaçıları salamlayıram. Doğrudan da Ramazan ayı böyük bir Allahın lütf elədiyi öz ayıdır və bu ayda müsəlmanlar bir araya gəlirlər və Ramazan ayında oruç tutmaqla bir-birinin haqqında hallarını, əhvallarını soruşurlar və Ramazan ayı Allah təbarək və təala Quran-ı Kərimin Bəqərə surəsində buyurur ki, Bismillahirrahmanirrahim Ya eyyuhəlləzina əmənu kütübə aləykumus siyam kəmə kütübə aləlləzina min qəblikum ləalləkum tətəqun. Allah-u Teala bu ayət-i kərimədə ey iman gətirənlər yazıldı sizin üçün oruç tutmaq, necə ki sizdən əvvəlkilərə oruç tutmaq yazılmışdı. Şayət ki, siz orucu tutmaqla pəhrizkar olasınız. İslam dinində yemək mədəniyyətinə çox böyük üstünlük verilmişdi. Ramazan ayında tutulan orucun elə ən böyük fəziləti ondan ibarətdir ki, insanlar az yeməklə özlərinin canlarını qismən də olsa, demək, xilas etmiş olurlar. Necə ki, Həzrət Peyğəmbər buyurur ki, sumu təsihu, yəni oruç tutun, səhhət tapın, yəni sağlam olun. Həzrət Peyğəmbər buyurur ki, süfrəyə əyləşməmişdən əvvəl əlləri yumaq və hətta deyir ki, əlləri yuduqdan sonra onu qurulamamaq. Bugün həkimlərimizin də ən böyük tövsiyələrindən biri də əllərin yuyulmasıdır. İkinci, Həzrət Peyğəmbər buyurur ki, süfrəyə
əyləşən zamanda Bismillahirrahmanirrahim kəlməsini heç bir zaman yadınızdan çıxartmayın. Ondan ötəri ki, Bismillahirrahmanirrahim deyilməmiş süfrədə oturan bir adam əgər Bismillahi yadından çıxardarsa, elə bir ki, şeytan onunla bərabər süfrəyə əyləşmiş olur. Şeytan ona şərik olur. Həzrət Peyğəmbər Əleyhissalatu Vesselamın əmrlərindən biri də odur ki, yemək həm özün yeməlisən, digər qarşında olan insanı həm də yedizdirməlisən. Həmkarım Hacı Rauf müəllim doğrudan da yaxşı buyurdu ki, Quran-ı Kərimdə əmrlərdən biri az yeməkdir. Yəni, az yeməkdir. Yəni, bu da pəhriz qaydasıdır. İslam da az yeməklə süfrədən deyir, əlinizi doymamış əlinizi süfrədən çəkinin, əlinizi çəkin. Çünki bu Allahın və Peyğəmbərin əmrlərindən biridir. Nurəddin qardaşımızın o sözünə, bu gün indi bu pandemiya ilə bağlı, bu xəstəliklə bağlı, bunun ilk günlərində də sosial məsafə ilə bərabər, biri də gigiyenik qayda idi ki, yəni əllərin yuyulmasıdır. Bəli, çox gözəl toxundu ki, İslamda yeməkdən öncə əllərin yuyulması və yeməkdən sonra əllərin yuyulması əsas şərtlərdən biridir. Bəli, bəli. Bəlkə də bu gün bu adət, bu ənənə aradan gedibsə də, amma biz biraz keçmişimizə baxanda yadınıza gələrsə, süfrədə əyləşəndə süfrə mədəniyyətinin bir qayda qanunu budur ki, əl suyu verərdilər. Bəli, bəli. Yəni biz buna baxanda imamlarımızın həyatında İmam Əli əleyhissalamla İmam Həsən əleyhissalamın həyatından bir nümunə var. Buyururlar ki, bir gün evlərindən qonaq gəlir. Gələn qonaq ata bala olur və Həzrət Əli əleyhissalamın evində süfrəsində əyləşirlər çörək yeməmişdən öncə. Demək, Həzrət Əli əleyhissalam suyu götürür ataya, evə gələn qonağa ataya əl suyu verir, əlin yumağına vəsilə olur. Və sonra oğlu İmam Həsən əleyhissalama buyurur ki, sən də o gələn qonağın oğluna əl suyu ver. Yəni bu kimi ibrətlər çoxdur ki, əlin yuyulması, əl yuma. Yəni İslamımızda ən ümumdə məsələlərdir, məxsusən süfrə mədəniyyətində. İndi baxın, bugün də bizə nə tövsiyə olunur bugünkü gündə? Tövsiyə olunan məqamlardan biri həkimlərimiz, təbiblərimiz bizə deyirlər ki, əlləri yumağa daha çox üstünlük verin. Bu da İslamda yemək mədəniyyətinin bir hissəsidir. Sözünüzə qüvvət, bir neçə, yəni 10 il bundan qabaq o məclislərdə həqiqətən də əl suyu deyilən gətirib bir-bir cəmaata verilərdi ki, əllərini yuyulsun. İstəyir evə qonaq gələndə, istəyir daha böyük məclislərdə. Təəssüf ki, indi o yoxdur. Çünki şərait artıq var. Çünki hər yerdə kran var, su var. Yəni hər kəsin ixtiyarına buraxılır ki, getsin yusun. Amma bəziləri də təəssüf ki, o normal, adi, gigiyenik qaydalara əməl etmir. Buyurun, hadi sözünüzü davam edin. Şu süfrədə olan bütün nimətlər hamısı halal olmalıdır. Yəni, Quran-ı Kərimdə də halal nimətlərdən söhbət gedir. Yəni, Allah-u Tebarək və Teala eyni zamanda haramı da bizim diqqətimizə çatdırır. Və bu günləri doğrudan da bizim süfrələrimizdə halal olan nimətlər olmalıdır. Yəni, xüsusilə Ramazan ayında süfrələrimizə qoyulan o nimətlər ki var, Azərbaycan xalqının özünə məxsus kulinariya demək məktəbi var və eyni zamanda və kulinariyasından da istifadə etmək daha gözəl olar. Zəngin mətbəximiz var və bu mətbəxdən də istifadə etmək hər bir müsəlman üçün, Azərbaycan xalqına məxsus olan hər bir müsəlman üçün demək ki, ona diqqət etmək lazımdır. Bu günləri doğrudan da baxıb görürük ki, bəzi zamanlarda, yəni ki, süfrələrdə çox çeşidli-çeşidli nimətləri, mənşəyi bilməyən çeşidli-çeşidli nimətləri süfrələrə qoyulur. Mənə belə gəlir ki, bu məsləhət görülmür. Əslində, Həzrət Peyğəmbər süfrəsində bir nimətdən artıq, bir və ya iki nimətdən artıq süfrədə Həzrət Peyğəmbər əyləşməzdir. Təbii ki, Ramazan ayı gözəl aydır. Bunun içərisində, bəli, fürsət aydır və bunun içərisində də hər bir günün sonunda bir iftar süfrələri açılır. İftar süfrəsi təbii ki, orucunun ən sevincli bir anıdır, bir zamanıdır. Ona görə də iftar süfrəsində hər bir müsəlman iftar süfrəsinə əyləşəndə o nemətləri necə ki, həsrətin çəkir, necə ki, yemək içmək istəyir, amma yemir, içmir, su içmək istəyir, amma su içmir. Nəhayət ki, nəfsini ehtikafa çəkir. Yəni, ehtikaf sözünün mənası Ramazan ayında onu, belə deyək də,
Ramazan ayında yeməməklə, içməməklə özünü demək ki, imtihan edir və deyir ki, ya Rəbbi, həqiqətən mən yemək içmək istəyirəm, amma yemirəm, içmirəm sənə xatir. Çünki Allah üçündür. Yəni, Ramazan ayında tutulan bütün oruclar hamısı Allah üçündür. Ümumiyyətlə, bütün ibadətlər, Hacı Nurəddin müəllimin dediyi sözə əsasən, Allah üçün olmalıdır. Əks təqdirdə, bəlkə də bizdən öncə də çıxış edənlər, natiqlər də deyiblər, yəni biz digər xatiblərin dilindən də eşitmişik ki, bir insan əgər oruç tutmağı sırf ac qalmaq olarsa, onu üzr istəyirəm, heyvandan heç bir fərqi yoxdur. Və yaxud bir insanın ibadəti, namazı ancaq əyilib durmaq olmasa, buna ibadət savabı verməz. Yəni, bu işlərdə insan diqqətli olmalıdır. Sırf bu işlər Allaha görə olmalıdır. Bayaq toxunduğu mövzə, yenə bu yemək ilə bağlı, bu yemək mədəniyyəti ilə bağlı, İslamda yemək ədəb qaydalarından biri də Tibbi Hədislər Toplusu kitabında yazılıb ki, yeməkdə, Hacı bayaq dediyim, süfrədə Peyğəmbər Rəsulü Xudamızın ya Əhl-i Beytin səhabələrinin süfrələrində ya çörək olardı, ya duz olardı, ya çörək ilə bərabər sirkə olardı, ya süd olardı. Üçüncü neyməti orada qoymazlar. Bunun əsası nədir? Bizə göndərilən mesajlardır ki, süfrələrimizdə yeməklərdə israf etməyək. Bugün təsəvvürün o qədər israfçılıqlar var ki, təsəvvürün dünyanın bir yerində insanlar azından susunda ölürlər, bir yerində insanlar israfçılıq edirlər. İslam bax, buna qarşı çıxır. İsraf etməyin deyəndə Allah Quranı kəlir. Ayaqsız qıvandan bir ucudursa, yeyin için, amma israf etməyin. Bəli, niyə? Allah çünki israf edənləri sevməz. Və burada bir məsələdə süfrə mədəniyyətlərindən biri nədir? Həzrət Rəsulullah buyurur ki, yeməyi duzla başlayın, duzla qutarın. Digər hədisində buyurur ki, duzla başlayın, sirkə ilə qutarın. Başqa bir hədisində buyurur ki, sirkə ilə başlayın, sirkə ilə qutarın. Bugün duzla, sirkə ilə baxın, həkimlər, pəhriz həkimlərə nə qədər müalicə edir. Elm hələ indi sübut eləməyə başlayıb ki, niyə duzla və niyə sirkə ilə, onun elmi əsasları varmış. Hətta Həzrət Rəsulullahın hədisi vardır ki, bir evdə sirkə varsa, onlar aclıqdan, yavanlıqdan şikayət eləməsin. Bugün, məsələn, bir çox xəstəlikləri, görürsən, sirkə ilə müalicəsi var. Yəni, İslam bütün mövzuları özündə ehtiva edir, toxunur və kamil şəkildə. Orucluq da bizi kamilliyə aparır. Orucluğun süfrə mədəniyyəti bizi kamilliyə aparır. Bəzən biz fərqinə varmadan oruclu vaxtı insanlar üzr istəyirəm, mən ifadəmə görə yeməyə həml edirlər. Məsələn, bizim böyük klassiklərimiz buna bağlı şeirləri var. İndi, məsələn, Nizami Gəncəvi buyurur ki, insan yaranmayıb otlamaq üçün, yaranıb, yaşayıb, yaratmaq üçün, üzr istəyirəm dəfələrdən, deyir, heyvan tək, orada hətta adını tutur ki, eşək tək qarnını güdərsə insan, yenə üzr istəyirəm, it də fəzilətlidir 100 kərə ondan. Yəni, burada böyük bir mesaj verir ki, Nizami Gəncəvi ki, insanca qarnının qul olmamalıdır. Yəni, bunu güdərsə, heyvanla sənə nə fərqin olur? Hətta orada, bu şehrində, deyir ki, it də fəzilətlidir 100 kərə ondan. Hansı itin misal gətirir bizə? Bizə əsab-ı kəfim itin misal gətirir ki, o gitmir ki, o getdi qoşuldu möminlərə, iman edənlərə, qiyamətin günü onlarla məşhur olacaq. Sözünüzə qüvvət, bu İslamda qida mədəniyyəti ilə bağlı. Mənbələr belə bildirir ki, Həzrət Peyğəmbərimiz və Əhl-i Beyt oturaq yerdə yiyərdilər, ayaq üstə yeməzdilər. Siz bayaq əllərin yulmasını dediniz və s. Oturaq yerdə yiyərdilər, əl ilə yiyərdilər və Həzrət Peyğəmbərdən bildiyimə görə belə bir tövsiyə var ki, yiyəndən sonra mütləq barmaqlarınızı yalayın və bunun hikmətini çox zamanlar hələ bilmirdilər. Nədir? Elm bu yaxınlarda onu da artıq təsdiqini tapdı, əsasını tapdı. Nə üçün barmağı yalamaq lazımdır və barmağın ucunda müəyyən maddələr var ki, o da insana səndimə xeyir edirmiş. Başqa nələr var, Hacı? Demək, yaxşı dediniz siz. Demək, burada İslamda bütün hərəkətlərin, məsələn, namazın özündə bir oturuş qaydası var. Və yaxud da yemək yiyəndə bilirsiniz ki, İslamın bir göstərişi də bu ki, yerdə yemək yemək. Bu da nədən ibarət? Tibbi nöqtəyi nəzərdən insan oturanda onun mədəsi, yəni çox su qəbul etməyi artıq özü, yəni oturuşun qaydası qadağa eləyər. Yeməyin mədə yığılır və az yeməyi artıq az yemək məsələsinə gələndə o da bir köməklik göstərər. Yəni, yerdə oturmağın böyük bir xeyri bundan ibarət. Allah rəhmət eləsin Şeyx Nizamiyə. Şeyx Nizami böyük şeyxlərdən olub. Deyir ki, sözün də su kimi lətafəti var. Hər sözü az demək daha xoş olar. Bir inci tək saflığı olsa da suda, artıq içiləndə dərd verir o da.
Yani bütün hallarda şeyhin yani doğrudan da Ramazan ayında suyun özünün de azlığı, yani içilməsinin azlığı lazımdır. İsraf edilməmək. Bir inç tək saflığı olsa da suda, artıq içiləndə dərd verir o da. Burada sözü kəsirəm, elə bu incə məqama gələk. Gün ərzində oruç tutan insan, elə insanlar var ki, səhər az çox yiyə bilir, amma eləsi var ki, vərdiş etmədiyindən yiyə bilmir, biraz su içə bilir, yaxud cüzi miqdarda qəbul edir, amma axşam yeməyində problem olmur və gün ərzində çox ac olduğuna görə axşam iftarda bəziləri, siz dediyiniz, həm nemətlər çox olur süfrədə və bir dəfəyə onu qəbul eləməyə çalışırlar, orqanizm tələb edir. Nə tövsiyə olunur iftar zamanı məxsusən, necə yemək, nə qədər yemək? Tövsiyə olunur, məsələn, deyir ki, əzan verildi, bir xurma ilə və yaxud da bir içim su ilə də olsa belə iftar edin. Yəni, orucunuzu açın. Yəni tövsiyə bundan ibarət. Niyə görə? Çünki bədən artıq yəni istəyir ki, yemək içmək. Yəni az bir miqdar bədəni yedizdirmək lazımdır. Sonra isə namaz qılınmağı böyük bir müstəhəbbatı bir əməldir bu. Yəni namaz qılıb və namaz qılandan sonra az-az qidalanmaq. Yəni tövsiyə olunur ki, iftar, yəni oruc açılsın, sonra namaz qılınsın, daha sonra yemək, davam elətdirilsin. Bir neçə zamanda deyir, müsəlmanın sevinci var. Onlardan biri də Ramazan ayında tutulan orucun iftar süfrəsində müsəlmanın etdiyi, yediyi yeməkdir və yaxud da su içməkdir. Və bu da, yəni iftar süfrəsində oturan zamanda, necə ki, əvvəlki qeyd elədim, Allah-u Teala Bəqərə surəsində buyurur, Ləəlləkum tətəqun, Bəqərə surəsinin o ayət-i kərimesinin sonuncu iki kəlməsini deyirəm, pəhrizkar olasınız. Yəni, az bir miqdar qidalanmaq lazımdır. Bu da İslamın hər bir müsəlmana verdiyi göstərişdir. Çox yeməklə insan, yəni bir şeir də var, deyir, az yeməklə mələyə dönərsən, çox yeməklə heyvana dönərsən. Yəni, haşalillah, Allah bizi uzaq eləsin. Yəni, az yeməklə, yəni, bu, Ramazan ayının özündə də insanın mələk xüsusiyyətlərindən biri də... Hazım Rədim əlimin sözünə bu, deyil, bir dəfə yemək yiyən az deyil. Bəli. İki dəfə yemək yiyən, zahid deyil, abid deyil. Üç dəfə yemək yiyən və daha çox yemək yiyən, deyil, apar bunu bağla dörd ayaqlı heyvan yanda. Yəni, insanın üç və daha çox yemək yeməyi bəyənilmir. Söhbət gün ərzindən gedir. Bəli, gün ərzindən, bəli, üç və daha çox. Artıq burada hamısı nədən gedir? İsrafçılıqdan, çox yeməkdən. Bunlar hamısı həm mənəvi cəhətdən, həm də cismi cəhətdən insana ziyanlı olan şeylərdir. Və İslamın da bizə tövsiyəsi, Ramazanın da bizim üçün qoyduğu bir dərs, məktəb ondan ibarətdir ki, insan Ramazan ayında oruç tutmaqla gün ərzində nəfsi istəklərinə yox deməyi bacarır, yemək içməyə və bu səbəb olur, 11 ayın sultanı səbəb olur, digər aylarda artıq biz yeməyimizə, içməyimizə, davranışlarımıza, əxlaqımıza, ədəbimizə nə edirik, diqqət edirik. Ramazan bizi o doğru düzgün yol aparan bir aydır. Dedik ki, az yiyək. İndi sual olur. Məxsusən Ramazan ayında. Bəs nəyi yiyək? Nə yeməyi tövsiyə olunur? Baxın, nə yeyiriksə yiyək, halaldan olsun. Yediyimiz qidalar halalda olsun. İkincisi, yeməkləri, qidaları qarışdırmaq olmaz. Yəni, bugün təbabət də, tib də bunu sübut edib ki, bunlar hamısı siz bayaq qeyd elədiniz ki, bugün artıq elm, tib bunu sübut edib. Yox, tib elm bunu bilirdi. Sadəcə etiraf edə bilmir ki, İslam bunu deyib, Peyğəmbər bunu deyib, Quran bunu deyib. Artıq bunun məcburiyyətindədir. Onların tapdıqları, sanki kəşf elədikləri yeni tapıntılar Quran-ı Kərimdə öz əksini tapmışdır. Ramazan ayında süfrə mədəniyyətinin ən gözəl göstərişlərindən biri də süfrədə sulu yeməklərin olmağı birinci növbədə, yəni Ramazan ayı boyunca və eyni zamanda sulu yeməklərlə bərabər süfrədə ikinci bir nemətin, xüsusən məsələn balıq süfrədə olmağı gözəldir və yüngül xörəklərin olmağı tövsiyə olunur. Çünki oruclu üçün növbəti günün orucunu tutmaq üçün əziyyət olmasın. Ən ümdəsi bayaq
Fəxrəddin qardaşımız dedi, su ilə, xurma ilə orucumuzu açırıq. Su ilə, xurma ilə, yəni buna daha çox üstünlük vermək ilk əvvəl, yəni iftar vaxtı daha belə məsləhətdir. Və o başlan vaxtı da yaxşı olar ki, ən azı bir stəkan, bir bardaq su içmək qədər də olsa insan sudan istifadə eləsin. İnşallah. Allah oruçlanlarımızın orucunu qəbul eləsin. Amin inşallah. Bax, bu süfrə mədəniyyətindən də danışdıq biz. Orucluğun ən böyük süfrə mədəniyyəti budur ki, burada süfrədə əyləşənlər, hətta oruç tutmayanlar belə, görürsən, oruçlanlar üçün bir süfrə açarlar. Bir yerdə əyləşərlər, cəm şəkildə əyləşərlər. Düzdür, indi pandemiyadır, bu dövrdə biraz çətindir. Amma zaman-zaman bir yerdə əyləşərmişlər, cəm şəkildə əyləşərmişlər, hətta oruç tutmayanlar, oruç tutanları iftar süfrəsinə dəvət edərlər və cəm şəkildə dua edərdilər və özləri süfrədən nuş etdikdən sonra başqaları üçün də, azlar üçün, susuzlar üçün, ehtiyacı olan insanlar üçün dua etmək çox tövsiyə olunur. Təşəkkür edirəm, çox sağ olun gəldiyiniz üçün və dəyərli fikirləriniz üçün. Əziz tamaşaçılar, bugünkü verilişimiz də sona yetdi. Bu ayda səhər sübh azanından şam azanına dək oruç tutan insanlarımızın Allah oruc, namaz və dualarını qəbul eləsin. Hətta oruç tutmaq istəyib səhəti ilə və yaxud da ki, müəyyən səbəbdən bu oruclarını tuta bilməyən insanları da Allah günahlarını bağışlasın, onların da dualarını və ibadətlərini qəbul eləsin. Oruclu günlərdə biz ac oluruq. Allah bizi, gözümüzü və ruhumuzu toxulanlardan eləsin inşallah. Növbəti verilişdə görüşmək ümidi ilə Allaha əmanət olun. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. أشهد أن لا إله إلا الله بسم الله الرحمن الرحيم اللهم ارزقني فيه رحمة الأيتام وإطعام الطعام وإفشاء السلام وصحبة الكرام بطولك يا ملجأ الآملين 8-ci günün duası İlahi, bu ayda mənə yetimlərə münasibətdə mərhəmətli olmağı, çörək verməyi, sülhsevər olmağı, hörmətli adamlarla oturub durmağı qismət elə, öz qüdrətin sayəsində, ey ümid edənlərin pənahı.